Bana da öğret. Ne de sığdırmışsan bu dünyanın gülüşüne. Bu dünyada mense yer tapmıram seni koymağa. Başının üstünde çətir kimiyəm. Qoymuram üzünə gün düşə sənin. Sən nə vaxt oynadın göyün üzü ilə, bulanıb saçların günəşə sənin. Körpə qız. O qədər yatanda sən beşiyində, gecələr nəfəsinə qulaq asmışam. Sən ayaq açanda düşərsən deyə, hər tinə, hər küncə qucaq asmışam. Mən kimi bu qədər xoşbəxt etmişəm? Mən kimi bu qədər sevindirmişəm? Sən hansı savabımın min qatısan ki? Körpə qız. Nabələd gəmiyəm, yol tanımıram. Azıram sən boyda sevinc içində. Hərdən qocalıram həyata xatir. Səninlə hərdən uşaqlaşıram evin içində. Körpə qız, mən sənin başına sığal çəkəndə unuduram hər şeyi, nə ağır acı, lap özümü də. Bir ata deyişinə gözümü dikirəm. Mən hardan bilim ki, nə kəsdi övlad. Uşaq üçün atamın əllərindən aldığım sığallar da bir-bir sənə çəkirəm. Körpə qız, Allah ömür yetməz səndən doymağa. Mənə də öyrət. Mənə də öyrət, necə sığdırmışam bu dünyanın gülüşünə. Bu dünyada mənsə yer tapmıram.